Möhtərəm qardaşlar, insana günahları tərk etməsinə səbəb olan şeylərdən biri ölümü xatırlaması. Ölümün birdən gəlməsindən qorxması. Peyğəmbər s.ə.v. deyir ki, qiyamət gününün əlamətlərindəndir ki, insanlar qəflətən öləcəklər. Səndən oturur, burada söhbət eləyir, ayrılırsın, 5 dəqiqədən sonra eşidirsən ki, filan öldü. Qəflətən ölümlər qiyamət gününə yaxın insanlar içində çoxalacaq. Ey müsəlman, qəflət ölümündən qorx ki, xəstəlik olmadan gəlir bu. Xəbərdarlıq etmədən gəlir bu. Xəbərin olmur, ürəyin dayanır durduğun yerdə. Getdiyin yerdə anidən ölürsən, səbəbini də bilmirlər. Sən qorx ki, bir gün bunun qurbanı olacaqsan, qorx günah etməkdən. Qorx ki, televizora, əxlaqsız şeylərə baxa-baxa ölərsən. Qorx ki, internetdə Allahın haram etdiklərinə baxa-baxa ölərsən. Qorx ki, qumar oynayarkən ölərsən. Qorx ki, içkili-içkili ölərsən. Qorx ki, fasif insanların içində ölərsən. Qorx ki, günahların içində ölərsən. Peyğəmbər s.ə.v. deyir ki, kim nə üzrə ölərsə, qiyamət günü o üzrə həşr olunar. Nə üzrə ölərsənsə, Allah səni o şəkildə həşr eləyər. Ona görə, əziz qardaşlarım, ani ölümü insan xatırlaması, insanın günahlardan uzaq düşməsinə, günahları tərk etməsinə yardım edir. Həmçinin, möhtərəm qardaşlar, Allahın huzurunda duracağı günü insan xatırlaması lazımdır. Allah təala buyurur, Hətta idə gəa əhədəhumul mod, qalə rabbir ciun. Qalə rabbir ciun, ləalli əməl salihən fīmə tərəkt. Ləalli əməl salihən fīmə tərəkt. Deyir, onların birinə ölüm gəldikdə, ölüm mələyi gəlib başının üstə oturub, ey filan oğlu filan, ey filan oğlu filanın ruhu, o bədəni tərk elə deyildikdə, hər insan ölüm ayağında, ölümünə inandıqda, ölümü gəlib çatdıqda bu sözü deyəcəkdir Allah-u Teala. Allah-u Teala deyir, hər kəs o günahkarın hamısı bu sözü deyəcəklər. Onların birinə ölüm gəldikdə deyəcək ki, Ya Rabbi, məni qaytar dinə. Ya Rabbi, məni qaytar dinə. Bəlkə sənin yolunda etmədiyim, tərk etdiyim salih əməlləri edəm. Fürsət ver, Ya Rabbi. Ona görə, qardaşlar, ölən insanlar bizə deyə bilmədiklərinə görə, onlar bizə deyə bilsəydilər, yaşayan insanlar onlardan çox ibrətlər olardı. Allah onlara bir an aman versə, onlar qalıqdıqda ilk etdikləri əməl səcdəyə qapanmaq olar. İlk etdikləri əməl tövbə olar. İlk etdikləri əməl kəlmə tövhidi təkrarlamaq olar. Amma bu fürsət onlara verilmir. Ona görə, möhtərəm qardaşlar, sən hazır olmalısın. Möhtərəm qardaş, biz hamımız hazır olmalıyıq bu məsələyə ki, hətta Allahın huzuruna getdiyimiz zaman sevinə-sevinə... İxlasla.com saytı tərəfindən təqdim olundu.